ki mən Baxaq. Birinci Göytürk dövlətindən fərqli olaraq Monqol dövləti Çinə qalibiyyətli hücumlar etmişdi. Bu birinci Göytürkdə də var. Çünki birinci Göytürk Muğan Xaqan Çini tabe edibsə, Monqolda olsa belə bu fərq sayılmayacaq. Bunu çıxaq. Mərkəzi Asiyada meydana gəlmişdi. İkisi də Mərkəzi Asiyada meydana gəlib. Bunu da çıxaq. Qanunlar toplusunu götürək. Birdən C-ni götürək. Aha. Səlcuq dövləti birinci Göytürkdən fərqli olaraq Səlcuq parçalanaraq süqut etmişdi. Bu fərq deyil. Çünki birinci Göytürk iki yerə parçalanmışdı. Biz bunu bilirik. Səlcuqlar da kimin dövründə iki yerə parçalanmışdı? Səncərin dövründə. Ona görə bu fərq deyil. Şəddadilər dövlətlə müqavilə imzalamışdı. Aydın məsələ. Bu Səlcuqda var 1054. Bizansla mübarizə aparmışdır. Bizansla mübarizə aparıb hər ikisi. Çünki biraz sual yaxşı deyil, amma hardan götürə bilərik? Deyir ki, Göytürk hökmdarı Muğanın dövründə İstəmi Yavqu Bizansa yürüş etsə də, görünür o Bizansla mübarizə aparıb, amma sonra mübarizəni yarımçıq dayandırıb. Çünki onların ortaq düşməni Sasani olduğuna görə sanki razılığa gəliblər. Yəni ki, bunu götürməyəcək, elə cavab kimi də D-ni verəcəklər. Bir C, iki başı. Belə. bu Aha, sonra burada